Həyat gözəldir. Onu maraqlı edən insanlar da. Onların sevinci, varlığı, xoşbəxtliyi, gülüşü. Həyatı sağlam yaşamaq hər kəsin haqqıdır. Möcüzələrə inanın, cəsarətlə addımlayın. Xoşbəxtliyin ardınca qaçın. Ən əsası isə sağlam yaşayın. Sağlamlıqla bağlı bilmədiklərinizi bizimlə öyrənin. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Xoş gəldiniz, dəyərli izləyicilərimiz. Sağlam yaşamaqdasınız. Sizinlə mənəm, aparıcınız Xədicə Sanan qızı. Bugün də ünsiyyətimiz 1 saat boyunca davam olunacaq. Proqramımız 2 hissədən ibarət olacaq. Fərqli-fərqli mövzular və fərqli həkim qonaqlarım olacaq. Odur ki, diqqətiniz bizdə olsun. Bu arada suallarınız olarsa, bizə zəng eləyə bilərsiniz. 404-1179 əlaqə nömrəmiz. Zənglərinizi gözləyəcəm. Bu anda isə sizə təklif eləyəcəm. Anonslarımızı izləyək ki, biz xəbərdar olaq. Bugün nələrdən danışacağıq. Daha sonra isə qonağımı dəvət eləyəcəm. Buyurun. Sağlam yaşamağın bu dəfəki qonağı German Hospital-dan dəvətli uroloq həkim Murad Hüseynov olacaq. Oğlan uşaqların anadan gəlmə cinsiyyət üzvlərinin anomaliyalarının müayinəsi və müalicəsi. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Və bayaq da söylədim ki, proqramımız 2 hissədən ibarət olacaq. İkinci hissədə isə biz öd hissəsində yaranmış poliplərdən danışacağıq. Çox dəyərli qonağım olacaq. Ümumi cərrah Cavan Xubanov. Odur ki, diqqətiniz bizdə olsun. Hər iki mövzumuz çox aktivdir və aktualdır. Ümidvaram ki, bugünkü söhbətimizdən də maariflənəcəyik və lazım olan fikirlərimizlə bərabər paylaşacaq və istədiyimiz suallara dəyərli həkimlərimizin sayı nəticəsində cavablandıracaq. Mən sizə zamanı uzatmadan artıq ilk qonağımı dəvət etmək istəyirəm. German Hospital-da çalışan uşaq uroloqu Hüseynov Murad. Gəlin, Murad doktor, xoş gəldiniz. Gəlin. Necəsiniz, xoş gördük sizi. İlk dəfə siz proqramımızda. Buyurun, zəhmət olmasa əyləşin. Necəsiz? Sağ olun, yaxşıyam. Siz necəsiz? Mən də yaxşıyam. Bu arada əli boş da gəlməmişsiniz. Özünə aid olan iki kitabı da bərabər gətirib bizim dəyərli həkimimiz. Və irəliyən dəqiqələrdən yəqin ki, onlardan da danışarıq, elə mi? Danışacağım. Nap yaxşı. Uşaqlarda hidronefroz nə deməkdir? Ard-ardına iki kitab çap olunub. Ümidvaram ki, bu da bizim üçün çox maraqlı bir kitab olacaq. Hər halda bu yəqin ki, həkimlər üçün nəzərdə olub, elə mi? Bəli, həkimlər üçün, cavan tələbələr üçün və hamı, hətta xəstələr üçün də o zaman bizi veririk, maraqlı olur, bəli. Alıb oxuya bilərlər, lap yaxşı, təbrik edirəm sizi. Və yeri gəlmişkən onu da söyləyim ki, Murad doktor Almanyada, Türkiyədə işləmiş, orada təcrübə keçmiş dəyərli həkimlərimizdən biridir və orada hətta yerli, xarici jurnallarda da sizin bir çox məqaləriniz çap olunub. Təbrik edirəm bunu və bir də xüsusilə qeyd etmək istəyirəm ki, Murad Hüseynov uşaq uroloqudur və uzman həkimlərimizdən biridir. Biz bugün uşaqlarda, oğlan uşaqlarında anadan gəlmə yaranmış anomaliyalardan danışacaq. Çox təəssüf ki, bu problem bizdə hələ də var və əslində qalsa, yəqin ki, bir çox növləri də var. Onların hamısını sadalanmağa ehtiyac varmı, yoxmu, onu deyə bilmərəm. Amma mənə çox maraqlıdır. Bax, bu anomaliyaların kökündə nə dayanır, Murad doktor? Burada daha çox bizə, yəni müsəlman ölkələrə aid yaxın qohum əlaqələr. Qohum əlaqələri nəticəsində, bax, bu anomaliyalar olur. Çox maraqlıdır ki, bax, bayaq da biz sizinlə söhbət edəndə, mən danışdım ki, dünən ümumi tanışlarımızla söhbət edəndə belə bir məlumat çıxdı ki, kimsə tutaq ki, öz əmisi oğlu ilə, əmisi qızı ilə ailə həyatı qurur, xala oğlu, xala qızı, bibi oğlu, bibi qızı filan beş məkan. Amma ən əsası problem odur ki, soruşursan ki, hər şey qaydasında, bəli, çox gözəl, ağıllı uşaqları var, amma burada bir nüansı biz unutmuş oluruq. Ola bilər ki, dünyaya gəlmiş ilk övladları sağlam ola bilər. Amma sonraki nəsil üçün, bu üçüncü nəslə dənk gəlir, elə mi? Ondan sonra artıq bir çox... Bu Mendel qanunudur. Yəni, bu genetikdir. Yəni, bütün xəstəliklər üçüncü nəsildən başlayır. Yəni, üçüncü nəsildə artıq bu anomaliyalar... 3-4-5-ci nəsildə orada daha sərtləşir. Ola bilər.
Və yeri gəlmişkən, tutaq ki, bizim valideynlərimizdən ən yaxın belə deyək də, nəsilləri biz ola bilər ki, izləyə bilər ki, tutaq ki, babalarımız, ulu babalarımızı, amma ondan sonrakini nə qədər bu haqda, bu barədə bizim biz məlumatımız var, təbii ki, bilə bilmərik. Və çox maraqlıdır ki, bayaq biz sizlə danışanda düzdür, sırf mövzumuzla bağlı deyil, amma burada sırf əgər uşaq, oğlan uşaqlarından anadan gəlmə, uşaq anomaliyalarından söhbət gedirsə, burada bununla yanaşı digər problemlər də gedir. Nə üçün biz Azərbaycanda çox geniş yayılmış bu talasemiya xəstəliyi var? Bunun da kökündə əlbəttə ki, qohum evlilikləri dayanır. Amma bu artıq başqa bir mövzudur. Biz bugün oğlan uşaqlarında, dünyaya gəlmiş oğlan uşaqlarında yaranmış cinsi anomaliyalardan. Bəli, cinsi orqanın, cinsiyyət özürlərinin anomaliyalarından danışacaq. Bir o zaman bir giriş edək. Hər halda dünyaya gələn uşaqlarda bəlli olur, elə deyilmi? Yəni, antoloq izlədikdə artıq hiss olunur ki, uşaqlarda bir anomaliya var. Gizli sürən anomaliyalar ola bilərmi? Əlbəttə ki, belə bir xəstəlik, mən dedimsə, hipospadiya aralıq forması. Çox belə ağır bir xəstəlikdir və doğur zamanı pediatr, yəni ginekoloq onları qız kimi qəbul edir. O dərəcədə mənə belə bir xəstələr də olub. Bir neçə ay qabaq bir xəstə gəlmişdi, 9 aylıq Zeynəb adında uşaq. Biz sadəcə baxanda gördük ki, bu oğlan uşağıdır, bunda hipospadiya var, aralı forması. Yəni, baxışda oğlan uşağıdır, bəli, amma adı Zeynəbdir, eləmi? Baxışda biz pediatr bunu qız kimi qəbul edib. Çünki cinsiyyət üzvləri ümumiyyəcə inkişaf eləməyib. Penis cismi demək olar ki, yoxdur, uşaq aralıqdan işləyir. Və hər iki xaya yuxarıda yerləşir. Triptarxizmi var. Amma ilk vizual olaraq qız olaraq qəbul olunur. Bəli, vizual olaraq qız qəbul olunur. Biz olaraq urologlar baxan kimi, biz bunu oğlan uşağı kimi sırası qiymətləndiririk. Bu səhvlər tez-tez baş verir. Yeri gəlmişkən, Murad doktor, burada indi bir məsələ var. Bir var, artıq bu cinsi anomaliyalar doğulan uşaqlar, yəni gözlə görüləcək anomaliyalar var. Elə deyilmi? Bəli. Biz bunu görə bilərik. Bizi gizli şəkildə olan anomaliyalar var. Doğrudur. Çünki belə düşünək də, tutaq ki, dünyaya bir qız övladı gəlirsə, hər kəs artıq sevinir və bəlli bir yaşa, yəni yeni yetmə çağına qədər qız olaraq biz onu qəbul edirik, amma yeni yetmə yaşına gəldikdən sonra artıq menstrual siklin tutaq ki, gecikməsinin nəticəsində və yaxud da ki, digər patologiyaları olduğu halda müayinədə bəlli olur ki, sən demə, həmin qız evladı daxilən qız deyilmiş, elə deyilmi? Doğru anladım. Hər iki cinsə aid bir insan olur. İki cinsli gemofrodit. Gemofroditlər. Yaxşı, burada artıq böyük bir həm məsuliyyət valideynə düşür, yəni hər dünyaya gələn sağlam uşağı indi biz bu haqda danışırıq deyə bu fikir hər birimizdə yarana bilər. Biz bunu doğularkən izləyə bilərikmi ki, bu problem artıq bizim evladımızda var? Yoxsa yalnız yeni yetmə çağında biz bunu araşdıra bilərik? Əlbəttə ki, siz bilirsiniz ki, hamı indi çox cütlülər eko eləyir. Ekoda embrionun 5-ci gündə onu genetik analiz eləmək mümkündür. Siz genetik analiz eləsəz, o həmin genetik xəstəliyi görə bilərsiniz. Bəli, əlbəttə ki. Aha, deməli, süni mayallanma yolu ilə biz haradasa müəyyən qədər özümüzü sığortalamış ola bilərik, eləmi? Çünki orada artıq embriyonlar izlənilir və genetik olaraq müəyyən xəstəliklərin daşıyıcılarını biz orada araşdırıb və sağlam embriyonu transfer edə bilirik anaya. Doğru anladım. Amma indi bugün ölkədə hər kəs süni mayallanma ilə, yəni dünyaya övlad gətirmək kimi şansımız yoxdur və gərək də yoxdur buna. Yalnız göstəriş olduğu halda cütlüklər gedib süni mayallanma ilə övlad sahibi ola bilərlər. Bu artıq başqa bir mövzudur. Amma burada əsas məsələ odur ki, biz nə edə bilərik? Bir hər hansısa bir öncədən bir müdaxilə oluna bilərmi ki, gələcəkdə bizim cütlüklərimiz, valideynlərimiz bu kimi problemlərə rastlaşmasınlar? Yoxsa bu mümkün olan bir şey deyil? Bu bir genetik xəstəlikdir. Biz buna heç bir müdaxilə eləməyə bilmirik. Çox təəssüf. Yaxşı, tutaq ki, bax, bu diaqnozla dünyaya gələn uşaqlarımız var. Yeri gəlmişkən, sizdə hər hansı bir statistik bir rəqəmlər varmı? Demək, Azərbaycanda, başqa ölkələr məni maraqlandırmır. Bizdə Azərbaycanda təxmini nə qədər ailələr bax bu probleminin əziyyət çəkir? Demək, 15 il öncə hər 250-ci doğulan oğlan uşağında birində hipospadiya aşkarlamaq olur. 15 il bundan əvvəl. 15 il. Hal-hazırda 250 uşaqdan birində bu problem olur. Hal-hazırda hər 100-cü uşaqda. Yəni bu il bə il
Bu hər 10 ildən bir bu göstərici artır. Və bu bunun kökündə sırf qohum evlilikləri dayanır. Bəli, daha çox qohum evlilikləri. Əlbəttə ki, burada multigenetikdir. Yəni bizim yediyimiz yeməklər, stres vəziyyət, bunlar hamısı genetika təsir göstərir. Tutaq ki, onda belə başa düşürəm ki, bu cinsi anomaliyalar, yəni ikili cinsli olan uşaqlardır, elə deyilmi? Bu genetik yanarsaq. Aha. Yəni kipospadiya, kriptarxizm xəstəliklərdə genetik heç bir pozğunluq baş vermir. İndi birazdan biz onlara toxunacaq. Bəli. Ən qəlizə olan bu olduğu üçün bu haqda danışmaq istəyirəm. Tutaq ki, bəlli bir yaşdan sonra bəlli oldu ki, qız övladı sən demək ki, qız deyilmiş. Daha doğrusu, daxilən oğlan olaraq dünyaya gəlib. Biz burada seçim qarşısında olsaq, kim seçməlidir? Valideyn mi seçir? Yeniyetmə özü mü seçir? Yəni düzgün yanaşma necə olmalıdır? Gələcəkdə bunların həyatı necə olur? Ata kimi, ana kimi bu qabiliyyətləri ola biləcəkmi? Əlbəttə ki, burada yeniyetmə özü seçməlidir. Özü seçməlidir. Heç bir zaman biz valideynin sözünə biz inanmırıq və onunla qəbul etmirik. Yəni. Ay, bu çox çox qəliz bir məsələdir, Murad doktor. Burada çünki biz nə edə bilərik? Sadəcə cinsiyyətin korreksiyası. Fenotipik olaraq onun istədiyi cinsi, xarici görünüm kimi. Və salam. Estetik demək olar ki, estetik olaraq hansını istəyirsən, biz onu amma istər kişi, istər qadın olaraq funksiyasını heç birini yerinə yetirə bilmir həmin yəni insanlar. Ata-ana ola bilmir. Ata-ana ola bilmir. Bəli. Amma qalan funksiyalar yerinə yetirmək demək olar ki, mümkündür. Allah səbir versin, valla nə deyim, çox qəliz bir məsələdir. Çünki yəni, Azərbaycanda yaşayıb bizim mentallığımızı düşünərək, çevrəmizi, ətrafımızı düşünərək, tutaq ki, yeni yetmə çağına qədər biz onu oğlan uşağı kimi böyütmüşüksə, biz onu oğlan uşağı kimi tanıyırıqsa və sonradan bəlli bir zamandan sonra bəlli olur ki, sən demə bu oğlan deyildi, qadın olmalıdı normalda. Bu, yəni, müdaxilə də mümkün deyil, amma hər halda mən elə gəlir ki, müdaxiləmiz sadəcə bununla ola bilər ki, dəyərli izləyicilərimiz, dəyərli analar, valideynlər, çox xahiş edirəm sizə. Qohum evliliklərdən artıq uzaq duraq. Yəni, biz övladlarımızı seviriksə onların naminə, onların gələcəyi naminə, övladlarımızın dünyaya sağlam doğulmasının naminə bu evlilik, qohum evlilikdən artıq uzaq dayanaq. Yəni, nə məcburdur? Qohum onsuz da qohumdur. Zaten o qədər iç-içəyik ki, elə deyilmi? Qohum evlilikdən sonra, hətta bir çoxlarımızda sonra peşmanlıq kimi hisslər də duyulur. Baxmayaraq ki, ilk övladları, hətta ikincisi, üçüncüsü, yəni birinci nəsil üçün ola bilər ki, hər şey normaldadır. Amma biz axı təkcə özümüzü və indiki nəsli düşünməməliyik. Biz gələcəyimizi düşünməliyik. Elə deyilmi? Əlbəttə. Nap yaxşı. Onda Murad doktor, mən istərdim ki, artıq biraz digər məsələlərə də toxunaq. Çünki hipospadiya da bugün yetərincə geniş yayılan problemlərdən biridir. Hipospadiya, yəni peyğəmbəri sünnətdir, dəyərli izləyicilərimiz. Bəzi valideynlər hətta sanki sevinç hissi duyurlar ki, çox tez-tez başlayır. Uşağıma yəqin ki, sünnət etmərəm, artıq uşağım sünnətlə doğulub. Bu belə deyil. Nə deməkdir? Biz sizin dilinizdən eşidək. Yəni bu Yunan sözü hipospadon sözüdür. Yəni cinsiyyət sidik kanalının yerində olmaması deməkdir. Oğlan ana adətən valideyn baxır oğlan uşağında, görür ki, sidik kanalı yerində deyil. Bir qədər aşağıdadır. İşəməyi aşağıya doğrudur. Üstə gəl dəri pülüyü ancaq ventral hissədə qeyd olunur. O zaman biz hipospadiya diaqnozunu qoya bilirik. Dediyim kimi, Azərbaycan çox yayılmış bir xəstəlikdir. Bu da çox yayılmış. Yəni mən uzun illərdir işləyirəm bu mütəxəssis. Məndə 10-15 ildən qabaq çox nadir hallarda bizə bir xəstə gəlirdi. İldə 10 dənə, 15 dənə. Amma indi hal-hazırda ildə 100-dən çox müraciətlər olur. Murad doktor, bunun kökündə nə dayanır? Bəlkə ananın hamiləlik dövründə hansısa keçirdiyi infeksiyalar ola bilər, hansısa bir xəstəliklər ola bilər. Alimlər bunun kökünü tam araşdıra bilmirlər. Bu necə baş verir? Sadəcə uşağın doğunun 8-9 həftəsində cinsiyyət üzvü sidik kanalı ayrı vərəqələrdən əmələ gəlir. Və 9-cu həftənin sonunda onlar birləşirlər. Həmin birləşmə haqqın anında hansısa bir problem genetik yaranırsa, nəsə bir təsir göstərdiysə, pozğunluq olan kimi ki, hipospadiya xəstəlik baş verir. Murad doktor, bayaqki problemdən fərqli olaraq hipospadiya ilə doğulan uşaqları həmən neonatoloqlar bunu izləyə bilirlər, bəli, bəli. Burada həmən müdaxilə olunmalıdır mı, yoxsa biraz vaxt gərəkir ona ki, uşaq biraz özünü toparlasın? Bəli, biz bütün dünyada hamı deyir ki,
6-18 aylığında tez əməliyyat eləmək lazımdır. Mən bizim məktəb, yəni mən də özüm bu yanaşmanın qarşısındayım. Mən uşaqla ünsiyyət qurmamış onu əməliyyat eləyə bilmərəm. Yəni, o çox ağır rekonstruktiv əməliyyatdır. Hə, sizin fikrinizcə, yəni erkən zamanda bunu etmək olmaz? Erkən olmaz. Çünki bizə də olur ki, uşaq başa düşmür, uşaq anlamır, əlinə cıra bilər, vaxtından əvvəl işəyə bilər, bütün gördüyümüz iş sıfıra inə bilər. Bilə bir şey baş verib, ona görə də mən heç bir zaman... Yaxşı, bunu əgər nəzərə sizin fikrinizcə, hansı yaşdan etibarən artıq bu əməliyyat olunmalıdır? 2 yaşdan sonra. 2 yaşdan sonra. Yəni, uşaq başa düşür, sənin dediyi və qulasır və biz bu əməliyyatı icra eləməyə qaldırırıq. Sonradan gec olmaz ki? Sonradan gec olmaz. Onun əlbəttə ki, yaş vaxtı var. Mən onu sizə demək istəyirəm. Yəni, 2 yaşdan neçə yaşa qədər? 2 yaşdan 12-13 yaşa qədər. Amma 12-13 yaş bu artıq yəni, bəlli bir yaşdır. Bəli. Bu uşağın sabah... Baxçaya getməsi var, məktəbə getməsi var. Bilirsiniz ki, hər halda uşaqlar bu yaş dövründə həddindən artıq çoxlu suallar verir. Niyə məndə? Əlbəttə ki, siz 100% haqlısınız. Amma yada saxlayın ki, bizdə valideynlər uşaqları bizim yanımıza elə 7-8 yaşında gətirir. Çox nadir hallarda 1-2 yaşında ya da yeni doğmuş uşağı bizə gətirirlər. Demək olar ki, 20 həstədən cəmi 2-3-ü yeni doğmuş vəziyyətdən bizə müraciət edir. Dəyərli izləyicilərimiz, xoş gəldiniz. Əgər bu dəqiqədən etibarən bizi izləyirsinizsə, Sağlam Yaşamaq proqramındasınız. Bugün biz proqramımızın birinci yarım hissəsində oğlan uşaqlarından, anadan gəlmə olan anomaliyalarından danışırıq və bugün studiyamızda German Hospital'ın uşaq uroloğu, uzman doktor Hüseynov Muraddır və biz bugün bir çox anomaliyalardan danışırıq. Hər halda verilişin əvvəlində daha ciddi anomaliyaya toxunduq, o haqda danışdıq və hipospadiya haqqında danışırıq. Əgər suallarınız olarsa, əslində, yəni verilişdən sonra da əlaqə saxlaya bilərsiniz Murad doktorun özü ilə. Və Murad doktorun fikrinə görə, çünki təcrübəsini xarici ölkələrdə də alıb, orada yaşamışsınız anladığım qədər və onun fikrinə görə hipospadiya ilə dünyaya gəlmiş uşaqları həmən müdaxilə olunmamalıdır. Bu da onun haqqıdır. Yəni, hər bir həkimin düşünürəm ki, öz taktikası var. Və bir çox həkimlər söylüyor ki, tutaq ki, baxça dövrünə qədər bu əməliyyat olunmalıdır ki, uşaq artıq özünü tanıdıqdan sonra hansısa bir stres keçitməsin, özünə qapanmasın ki, digər oğlan uşaqlardan mən niyə fərqliyəm, kimi bu suallar olmasın. Sonra bilirsiniz ki, uşaqlar çox acımasızdır bu məsələ ilə bağlı. Çox psixoloji faktor var burada. Amma mən məktəb ilə qədər bunu yerinə yetirirəm. Çünki biz bilmirik, hər həstədə cinsiyyət üzvünün ölçüsü fərqli olur. Siz bilməyin ki, hamısı da eyni olur. Yəni, bu əməliyyatı göstəriş olmalıdır. Hə, yeri gəlmişkən, tutaq ki, erkən zamanda əgər hipospadiyanı əməliyyat olunarsa, bu cinsiyyət orqanının böyüyünməsində, kiçilməsində onun təsiri ola bilərmi? Əlbəttə ki. Burada tək ki, mən sizə növlərindən bir demək istəyərdim ki, hipospadiyanın növləri olur. Olur baş hissəsi, olur distal 3-də 1, penis cismi, xəyallıq və ən ağır aralıq forması. Belə danışaq da, ən asan 70%-i distal 3-də 1-dir. Demək olaraq ki, əsas bu xəstələri biz müşahidə edirik və müdaxilə edirik. Siz dediyiniz kimi, biz məktəb baxıca yaşının distal 3-də 1-i eləyə bilirik. Ağır formaları, hipospadiyanın deməli ki, növlərinə əsasən siz artıq öz qərarınızı edirsiniz. Bir etapda mı icra olunur bu əməliyyat, yoxsa bir neçə etapla mı? Demək, distal 3 formalı hipospadiyaları hamısı bir etaplı olur. Qalan formaları 3, 2, hətta 4 etaplı əməliyyatlar biz icra edirik. Yəni, olur ki, mənə də uşaq cinsiyyət özü mümkün vermir. Başlayın, mən aralıqdan işir. Anlayısı, bu 20 santı kanal yaratmaq lazımdır. Bu çox zülüm bir işdir və bir mərhəli bunu eləmək mümkün deyil. Kanalı nədən yaradırsınız? Demək, əvvəllər 10-15 ilindən qabaq biz elə yerli dəridən yaradırdıq. O problem yaradırdı. Orada tüklənmə baş verirdi, sidik zəif gedirdi, gələcəkdə spermatopiya zəif gedirdi. İndiki zamanada biz dünya ilə bir adımı gedirik. Mən ağız boşluğun seyli kişasından, iştivarından olub oraya köçürürük. Və mən hətta deyim ki, o ağız boşluğu normal doğma kanalından da keyfiyyətdə alınır.
Yəni ola bilər. Sidiyin spermanın tam ifrazına qabağın qalmır. Sonra gələcəkdə bu kimi müdaxilədən sonra atalıq qabiliyyəti qala bilirmi? Yəni sonradan Allah qorusun. Bəlli bir yaşdan sonra bu kimi problemlərlə rastlaşa bilərmi? Mən uzun illər xəstələrim böyüyür. Bura birinci 10-15 yılından qabaq əməliyyat vuru böyüyüb, hamısı atadılar. Baxmayaraq ki, belə bir xəstəlik var, heç birində belə bir problem olmayıb. Hipospadiya diaqnozu ilə doğulan uşaqların, əlbəttə ki, zamanda əməliyyatları olmazsa, gələcəkdə ata olmaq qabiliyyəti də qalır. Bəli. Yəqin ki, əməliyyat düzgün icra olunarsa. Bəli, bəli. Amma bizə çox təəssüf ki, 30 yaşında, 40 yaşında xəstələr müraciət edirlər bu xəstəliklə. Bu diaqnozla 30 yaşına qədər yaşayan insanlar var. Bəli, yaşayanlar və biz olaraq heç bir şeylə yardım edə bilmirik. 30 yaşından nə adla gəlirlər ki? Yəni 30 yaşına qədər yaşayıblarsa, deməli ki, bu onlara qane edib. Rayonlardan yaşayan insanlardır. Onlar bilmirlər. Bilmiyiblər və bu yaşda gəlirlər. Çox təəssüf. O zaman biz heç bir şey edə bilmərik. Əməliyyatdan sonra xüsusi bir göstərişlər varmı? Tutaq ki, necə baxılmalıdır, nələrə diqqət yetirilməlidir? Əlbəttə ki, əməliyyatda göstərişlər fərqlidir. Mən sizə çox şey də danışa bilmərəm xırdalata görə. Amma daimi valideynlər artıq xəstəxanadan körpələrini evlərinə gətirdiyi halda özləri uşaqlarına qulluq edə bilirlər, eləmi? Bəli, qulluq edə bilirlər. Biz məndə qanun var. Uşaq mənim gözüm qabağında işəməsə, mən onu evə buraxmıram. O da yəni cərrahlar var, buraxır. Amma bizim qayda qanunu belədir ki, mənim gözüm qabağında işləyir. Uşaq normaldırsa mən onu rahat evə buraxa bilərəm. Mən heç bir valideynə inanmıram. Ancaq öz baxımıza. Hər halda bu da bir həkim taktikasıdır. Düşünürəm ki, özünüzü sığortalıyırsınız. Mən də sizi alqışlayıram. Çünki gedib də daha evdə bir neçə gündən sonra hansısa bir problem olmasından sonra yenidən sizə gəlib müraciət etməkdənsə, bir-iki gün əlavə qalsın, izlənilsin. Hər şey qaydada olduqdan sonra artıq evlərinə yola sala bilərsiniz. Kriptarxizmlə bağlı da istərdim ki, biraz bizə məlumat verəsiniz. Kriptarxizm testisinin xəyalıqda olmaması xəstəlikdir. Demək, bütün dünyada, hətta bizdə bu testis rast gələnir. Demək, danışaq, 1000 dənə doğulmuş olan uşağında 40 dənəsində belə bir xəstəlik var. Amma bir yaşa qədər bu 40 dənədən 4 dənəsində bu xəstəlik qalır. Yəni, bir yaşa qədər biz heç bir müdaxilə eləməyə haqqımız yoxdur. Biz sadəcə müşahidə edirik. Xaya özü bu yaşa qədər inkişaf edir və yavaş-yavaş özü də enir. Demək, kriptarxizm bu uşaqlarda, olan uşaqlarda anından gələn anomaliyalarından biridir. Bəli. Amma ən əsası, əgər bu aşkar olunursa, buna müdaxilə etmək mümkündür, dəyərli valideynlər. Əlbəttə, burada da fikirlər fərqlidir. Bəziləri deyirlər ki, bir neçə aydan sonra, artıq 6-8 aydan sonra müdaxilə olunmalıdır. Çünki testislər yerində olmadığı halda, qarın boşluğunda hərəkət edir və bilirsiniz ki, onların xüsusi temperaturu olmalıdır ki, gələcəkdə əlbəttə, atalıq qabiliyyətini qoruyub saxlaması üçün, sonsuzluq kimi problemlərlə üzləşmədiyi üçün bu izlənilməlidir. Və bəzən hərəkətdə olduğu üçün, tutaq ki, bir gün yerində olur, bir gün yerində olmur, bu valideynləri biraz çaşdırır. O, kriptarxizm xəstəliyi yaranır. Ola deyirlər, yalançı kriptarxizm. Ya da biz həkimlər arasında deyirik, fizioloji hərəkətli xaya. Elə də olur. Onu biz xəstəliyi qiymətləndirmirik. O necə baş verir? Uşaqdır, böyüyür, həddindən tez böyüyür oğlan uşağı, boya gedir. Və sadəcə xaya bədənin ölçülərinə uyğun gəlmir. Bilirsiniz ki, testisdə refleks var, kremasta refleks. Soyuq olanda bitişir bədənə, isti olanda boşalır. O fizioloji hərəkətli xaya nədir? Sadəcə soyuq olanda xaya ölçüsü balacaqdır. Bitişir bədənə və ölçü balacasını qayıdır qası kanalın içinə. Və salam. Hə, o zaman valideyni o çaşdıra bilər. O çaşdırır ki, düşün ki, temperatur dəyişikliyi nəticəsində yerində oynadığı üçün. Amma yəni valideyn də hər halda narahat ola bilər. Yəni, hər birimiz həkim deyilik, sadə şansımız varsa, tutaq ki, bugün biz eşitdik, dinlədik, bunu bildik. Amma bilməyən insanlar da var, təşviş içində olan insanlar da var. Əlbəttə ki, ana birinci baxmalıdır, oğlan uşağın xəyasının yerindədir mi, yoxsa yox. Onun birinci məsuliyyət valideyn üstündə yadır. Mən bir şey geniş danışmaq istəyərdim sizə diz temperatur barəsində. Necə bu baş verir? Testis iki cür hücərədən ibarətdir. Bir hücərə ifraz edir spermatozoid, o bir hücərə ifraz edir qormon. Həmin spermatozoid, sertolik hücərələri çox temperatur həssasdırlar.
tez skrotumda temperatur olur 32 qradus, bədəndə olur 36.6. Həmin testis bədəndə, bədəndə yuxarı qalqanda hər il öz toxunmasından 10% itirir. Hər il? Bəli. Bu hansı yaşdan sonra? Bu bir yaşdan sonra biz sayırıq. Demək, sanki qadınlarda olduğu kimi, eləmi? Qadınlarda bəlli bir yaşdan sonra günü-gündən yumurta hüceyrələri azaldığı kimi, doğru mu anladınız? Yox, yox, doğru olmadınız. Yəni, burada bədən temperaturu təsir göstərir. Aha. Onlar onu öldürür. Bir dəfəlik geri dönməz. Hı-hı. Protestlər baş verir. Primer, biz götürsək 5 yaşında, 6 yaşında kriptokizmin uşağında, onda uca o həmin hüceyrələrin 50%-ı yoxdur. Yəni, o gələcəkdə sonsuzluğa çox büyük problem vardır. O zaman burdan belə bir mesaj da yollaya bilərik valideynlərə ki, olan uşaqların ümumiyyətlə çox isti geyindirməyin də mənası yoxdur. Bəli, bəli. Çünki biz sevirik üst-üstə geyindirmək, qap pəncərəni bağlayırıq ki, soyuq olar, ay, xəstələnər filan kimi, amma mən elə gəlir ki, uşaqlıq çağında artıq uşaqlarımızı bir qədər qoruma, əsasən bu soyuqlanma vaxtı. Sağlam həyatda öyrətməliyik. Hətta o olur ki, uşaq soyuq olur, hərarət qalxır 40-a. O zaman həftədən çox bədəni istilətmək olmaz. Olmaz. Aha, doğrudur. Bəli, İlıq bir duş qəbul etməsinin faydası var. Qap pəncərə açılsın ki, biraz otaqdakı hava tirkülatı olsun. Sadəcə, skrotum nahəni çox istitmək olmaz. Mən bütün bədənini demirəm. Demirsiniz. Skrotum nahəni və salam. Aldınız mı məni? Yəni, bu vaxtında əməliyyat olması... Demək ki, kriptarxizm diagnozu qoyulan uşaqlarda bir yaşından sonra artıq əməliyyat olunmalıdır. Bəli. Və bu əməliyyat yəqin ki, bir etapdan ibarət olur, elə mi? Kriptokizm da... növləri var. Aha, onun da növləri var. Növləri var. Mən demək istəyirəm ki, xaya əməliyyat gəlir qarın boşluğunda, bağırsaqların yanında. Sonra, yavaş-yavaş inir. Sonra ana bətində olanda 8-ci, 9-cu ayda enir qasıq kanal doğru Hunter bağı ilə xayalığa. Aha. Həmin 8-ci, 9-cu ayda hansı bir pozunluq, ananın qarmanal pozunluğu təsir, dediyim, genetik təsir olaraq, xaya ilişir qasıqda ya da qarın boşluğunda. Demək ki, qasıq kanalında xaya testis orada ilişsə, o bir etaplı əməliyyatdan salınır. Yox, biz abdominal testis qeyd olduqsa, qeyd elədiksə, abdominal testisi, yəni qarın boşluğunda yerləşən testisi bir mərhəli mümkün deyil salmaq. Ona biz bir əməliyyat edirik, qasıq kanalında fiksiya edirik, 4-5 aydan sonra sonuncu etapla salırıq onu skrotuma. Bunu uşaq uroloqu, uzman doktor Hüseynov Murad söylədi dəyərli izləyicilərimiz. Biz bugün proqramımızın ilk yarım saatında oğlan uşaqlarında anadan gəlmə cinsi anomaliyalarından danışdıq. Əlbəttə ki, bu anomaliyalar çoxdur, sadalamağa da gərək yoxdur, amma ən aktualı, ən tez-tez rast gəlinən məsələlərə toxunduq. Ümidvaram ki, yararlı olduq, çünki bu kimi diaqnozla doğulan uşaqlarımız varsa, bəzilərində həmən müdaxilə olmalıdır ki, gələcəkdə heç bir ciddi fəsadlarla üzləşməsinlər. Digərləri isə artıq yəqin ki, izlənilən zaman, yəqin ki, həkimlərin və valideynlərin bir qərarının nəticəsində hər hansısa bir müdaxilə oluna bilər. Əlbəttə, hər birinizə istərdim ki, dünyaya sağlam övlad gətirək, amma bir hissəsi bəlkə də bizdən asılıdır. Ən əsası, qohum evlilikdən uzaq duraq, biraz da olsa özümüzü soğurtalayaq. Digər isə Allahın işidir, valla, nə bilə bilərik ki, bu kimi problemimiz varsa da, ən əsası müdaxiləsi də mümkündür. İstər hipospadiya olsun, istər kriptarxizm olsun, yəni bir çox anomaliyalar ola bilər, ikili cinslər var, hemofroditlər var və s. və əlaxılar. Ən əsası odur ki, tibb bugün elə inkişaf edib ki, biz bunu müdaxiləsini edə bilirik və sağlam həyatlarına da qovuşa bilərlər. Çox təşəkkürüm bizdən, Murad doktor, gəldiyiniz üçün. Bu kitablardan da düşünürəm ki, bizim gələcək həkimlərimiz yəqin ki, yararlanlar və yaxud da ki, tələbələrimiz üçün çox yaxşı olacaq. Özünüzə yaxşı baxın, sizinlə bugünlük sağollaşacağım. Biz isə qısa aradan sonra isə bərabərik.